وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. عليكم السلام ورحمة الله وبركاته. كاردش رشوش يعني سؤال ديرشي demeli söyüş söyleyen ve birbirleriyle söyüşle danışan Müslümanlara nasihat ederdiniz. Vallahi yani söyüş söylemek Müslümana yaraşmayan bir edepti, bir hislətti, bir əxlaqdır, Müslümana yaraşmayan. Çünkü söyüş söylemek haramdır. Alimlerin ümmetinin icması ilə haramdır söyüş söylemek. Yani heç kim deyib ki söyüş söylemek icazəlidir və yaxud məkruhdur. Söyüş söylemək haramdır. Açıq aydın dəlillərə əsasən haramdır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, İmam Buxarinin təxric etdiyi hədisdə Abdullah ibn Məsud radiyallahu anh rivayət edir ki, Allah Rasulü dedi ki, Sibəbun muslim fusuq və qitəluhu küfür. Müsəlmanın söylemək fasiqlidir və onunla döyüşmək küfürdür. Və həmçinin İmamın Nəvəvi rahimahullah necə öz əzkər kitabında zikr edir, deyir ki, yəni söyüş insanların adətdə istifadə etdiyi çox məzəmmət olunan qəbih, yəni pis bir ləfzdərdir. İnsanların adətdə istifadə etdiyi məzəmmət olunan qəbih, pis bir ləfzlərdir. Məsələn, bir insanın digər insana hətta deməsi ki, ey uzun qulaq, ey it, ey filan kəs, məsələn belə. Hələ bu, yəni, necə deyərlər, söyüşün ən yüngül formasıdır. Və İmam Nəvəvi rəhməhullah deyir ki, bu iki tərəfdən də deyir, bu qəbihdir, pisdir, deyir. Ədəbsizlikdir iki tərəfdən. Birincisi yalandır. Birincisi yalandır. İnsan söylədiyi söyüşlər başdan ayağa yalandır. Və ikincisi də əziyyət verməkdir həmin insana. Həmin insana əziyyət verməkdir. Və insanın söyüş söyməsi, xüsusən də söylədiyi müsəlmandırsa, bu kəbəirdir və böyük günahlardandır həmsinin, kəbəirdir. Ona görə müsəlmana yaraşmayan ədəbdir. Müsəlman heç vaxt söyüş söyməz və müsəlmana yaraşmaz ki, müsəlman söyüş söysün, yəni digər din qardaşını söysün və yaxud söyüşlə danışsın və bu ən pis ədəblərdən sayılır. Ona görə heç vaxt İslam ədəbində, İslam əxlaqında belə şey görməzsən və həmçinin söyüş əhli cəhənnəmə daxil olacaq. Ona görə əzab çəkəcək. Söyüş əhli cəhənnəmə daxil olacaq və orada əzab çəkəcək. Necə ki, İmam Əhməd ibn Həmbəli və İbn Hibbanın rivayət etdədisdə Əbu Hüreyrə radiyallahu anh buyurur ki, bir kişi dedi ki, ey Allahın elçisi, İnnə fulana yəzkür min kəsrəti salatihə və siyamihə və sadəqatihə qeyri ənnəhə tuğthi ceyranihə bilisənihə. Fikir verin. Deyir ki, bir kişi dedi ki, ey Allahın Rasulü, bir qadın dedi ki, ey Allahın Rasulü. Daha doğrusu bir kişi dedi ki, ey Allahın Rasulü. Yəni, fulan qadın var və o çoxlu namaz qılır, oruç tutur, sədəqə verir. Lakin bununla bərabər qonşusuna əziyyət verir dili ilə. Yəni, söyüş hardan olur, qardaşlar? Dillə olur. Və həmin şəxs də qonşusuna dili ilə əziyyət verir. Allah Rasulü nə dedi? Hiyə finnər. O qadın deyə cəhənnəmdədir. Qala ya Rasulallah. Dedilər ki, ey Allahın elçisi. Fəinnə fulənə. Həqiqətən fulan qadın. Yəni, o başqa bir qadın da var ki, onun deyir, orucu az, namazı az, sədəqəsi də azdır. Lakin heç kimə əziyyət vermir dili ilə. Heç bir qonşusuna, heç bir şəxsə əziyyət vermir dili ilə. Allah rəhsət edir ki, hiyə fil cənnə. O qadın deyir, cənnətdədir. Ona görə söyüş söymək başqasına əziyyət verməkdir. Bir insanı söymək, bir insanı təhqir etmək, bir insanda olmayan şeyləri ona demək, olmayan şeyləri ona demək, bu əziyyət verməkdir. Və belə insanlara cəhənnəm əhlinin axıntıları içindir, içirdiləcək. Və belə insanlar cəhənnəmdə yanacaq, açıq aydın dəlillər var, cəhənnəmdə əzab görəcək. Ona görə də yəni, müsəlmana yaraşmaz ki, söyüş söysün. Və həmçinin Peyğəmbərimiz sallallahu aleyhi və səlləm söyüş söyməyi nifaqdan hesab etdi. Və dedi ki, kimdə dörd şey olarsa, o xalis münafiqdir. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin belə deməsi,
Yəni əməlində münafıqların əməli var. Münafıqların əməllərindən də bu əməllər. O da nədir? Savaşanda söyüş söymək və həmçinin vədə xilaf çıxmaq. Vəd verdiyi zamana xilaf çıxmaq. Əmanət olunan zaman əmanətə xəyanət etmək və danışanda həmçinin yalan danışmaq. Bunlar hamısı münafıqların əməllərindəndir. Və fikir verirsiniz ki, söyüş söymək də nifaqdan sayılır. Nifaqdan, münafıqların əməllərindəndir. Ona görə müsəlmana yaraşmayan xislətlərdir. Müsəlmana lazımdır ki, Allahdan qorxsun, Allaha tövbə etsin və öz nəfsini islah etsin. Allah bir daha doğrusun.